Oktyabrın 13-də Bişkekdə Müstəqil Dövlətlər Birliyi Dövlət Başçıları Şurasının iclası keçirilib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev iclasda iştirak edib. Qırğız Respublikasının Prezidenti Sadır Cəfarov Azərbaycan Prezidenti İlham Əliyevi və digər dövlət başçılarını qarşılayıb. İclasda iştirak edən dövlət başçıları birgə foto çəkdiriblər. Əvvəlcə MDB Dövlət Başçıları Şurasının məhdud tərkibdə iclası keçirilib, Prezident İlham Əliyev iclasda çıxış edib.